Gəncənin icra başçısını güllələyəni yeni vəkil müdafiə edəcək. Bugün Sabunçu rayon məhkəməsində Gəncə şəhər icra hakimiyyətinin başçısı və polis əməkdaşına qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov və daha 11 nəfərin cinayət işi üzrə məhkəmə prosesi davam edib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Məhəmməd Bağırovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən Yunis Səfərovun müdafiəsinə yeni vəkil Bəxtiyar Hacıyev qoşulub. Bundan sonra təqsirləndirilən şəxslər və vəkillər prosesin audio və video çəkilişinin aparılması ilə bağlı vəsadət veriblər. Vəsadət təmin edilməyib. Daha sonra Yunis Səfərovun dövlət hesabına təyin edilən vəkili Elman Ağayev bildirib ki, müdafiə etdiyi şəxs ona ehtimad göstərmir. Hakim vəkilin etirazını qəbul etməyib. Onun diqqətinə çatdırıb ki, müdafiəçi etirazı yazılı şəkildə təqdim etməlidir. Təqsirləndirilən şəxslərin vəkilləri hakimlərə etiraz edərək məhkəmədən vaxt istəyiblər. Proses fevralın 17-sinə dək təxirə salınıb.